Mən müharibədən gələndən, yəni mən çox adam müharibədən danışmağımı tələb edib. Mən heç kimə müharibədən danışmamışam. Yəni birinci dəfə də sizə mən açıq aydın danışacağam. Ora hər dəfə mən yadıma düşəndə elə bir ki o günü yəni həqiqətən mən ağlamamışam gələndə. Yəni mən ağlamaq da özümü sığışdırmıram. O gün çox vahiməli bir gün idi. Yəni orada hamı səndən kömək istəyir, təzə bilirsən. Hamı səndən kömək istəyir. Və komandirimiz orada dedi ki, puskudayıq. Ağzım açılmağını görürdüm, amma eşitmirdim qulağımı. Və yaxud o da məyli eşitmirdi. Qulaq tutuldu orada. 50 dənə sənət düşür başa, dam, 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 dağılır da baş. Diş dişə elə dəyər, təzə bilirsən, şaqqılçı 10 metriyə gəlir də hamımızın da dişimiz. Təkbir! Dörd gün yağız səngimədi də qurbanım Allah, nəsə bab elə, bab elə danışırdı. İlk tapşırığımız Erməni adın qoyduğu Madagez bizim öz Suqovşan şəhərimiz, qəsəbəmiz. Orada sızma əməliyyatı var idi. Həmlə taburuna bir yerdə. Mən kəşfiyyat bölüyün əsgəri olmuşam. Gecə saat 12-də əməliyyat başladı. Səhər üzü saat 6-6-ya qalmış. Biz üçün Suqovşana girdik. Gedirik. İləri. Ara gedirik. İləri. Qarabağa sarı inşallah. Allah hamıya qorusun, biz onun içində. Var olsun. Ən həyəcanlı olan vaxtlar bizim tabur komandı Zaur Üstəmov meşənin içində məlumat ötürdü arxaya. Bizdə ötürmələr vardı, öndən arxaya, arxadan önə say verirdik tez-tez. Gölə hamı sırada, biz sepşəkin gedirdik deyə. Say verəndə bir an orada birinci dəfə erməni işləri gördüm, əyəqimizin altında. Elə bir, onları bizim artilleriyə vurmuşdu, pualarımız, maşınlarım vurmuşdu deyə. Və komandirimiz orada dedi ki, puskudayıq. Pusku deyəndə elə biraz həyəcanlı məndə oldu. Amma elə bir ki, həyəcana qalib gəldim. Yəni gördüm ki, burada puski deyəndə heç kim qorxmadı da. Bir sənə orada hiss etdim ki, yəni birinci əməliyyatım, tələ gəlmişəm, birinci dəfə puskiyə düşmək, düşmən öldürməmiş, ölmək, biraz ondan pis oldum. Amma elə oldu ki, Allahın köməkliyi ilə biz o puskudan elə kəşfiyyatçı kimi də çıxdıq, düşmənin xəbəri olmadı. Mən ona görə komandirimizə, tabur komandirimizə, bölük komandirimizə, baş götürmədə Tovləti, Abbasov Cəsarət, onları minnətdarım bildirirəm, əsgərin sevən insanlardır. Biz o puskudan çıxdıq. Düşmən hətta orada işıqı fişən yatırdı ki, bizi müşahidə eləsin. Biz naxadı yenə yerə sərlərək, düşmən bizi görəməsin deyə ağacların altına, kolların altına gizlənib və sürünərək, əylə-əylə, hətta biz çox şeylə rastlaşıq. Düşmənin elə bir mina deyilən bir yer var, simlə. Biz qəbirsanlıq yolu var talaşın üstündən gələndə. Biz çıxdıq qəbirsanlıq yolu, erməni qəbirsanlığı vardı, oranın içi ilə gəldik və orada biz sürpriz deyilən bir şeylər var da, indi işlərsiz minalar, bombalar bastırırlar simlə. Elə bil ki, biz amma sağ olsun komandirlərimiz, komandir onu tapırdı birinci, tabur komandiri və ötürürdü arxaya. Öndə komandir gedirdi. Bəli, bəli. Bəli, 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 komandirimiz gedirdi. İstəməzdi ki, əsgəri, bir dənə əsgəri olan şəhid olsun. Yəni Suqovşana girdi, düşmən Suqovşan qaldı bizim arxamızda. Bizdə Suqovşanın üstü dağlardı. Bizim komandir tapşırıq verdi ki, bu dağları götürməliyik. Və qalxdıq o dağlara bölük-bölük. Tağım-tağım hələ bir təpənin başına durmalıdır. Hələ atışma olmuyor. Hələ düşmən xəbəri yoxdur ki, bizim orada ora düşmən bizi yolla gözləyir ki, biz yolla gələk, o yolu vursun. Ha, biz onlar sürpriz elədik. Yəni, biz onlar ağılına gəlməzdik ki, Azərbaycan ordusu ki, Suqovşanın üstünə girər. Onlar o qədər hilələr işlətmişdilər ki, qabaqçından. Məsələn, demirəm, fişən atırdılar, tez-tez görə Azərbaycan ordusu girir, girmir. Ha, biz kəşfiyyat xarakteri başqa-başqa yollarla, gizli yollarla Suqovşana girdik. Biz Suqovşanın üstündə oturanda hava yağışdı, hava çiskini yağışlar yağırdı. Orada düşmən bildi ki, biz orada yerləşmişik, başladılar artilleri atəş açmağa və olan atəşin qabağını kəsdi. Orada düşmən elə hərəkət edirdi ki, açıq aydın. Gəzirdi, eləyirdi, bizə maşallah olsun, gözə snap atanlar vardı. Komandirə məruzə edir ki, komandir bizim gözümüzün önündə düşmən hərəkət edir də.
Komandir birinci tapşırıq verir ki, atımı biz kəşfiyyatçıyıq da, yəni atı birimizə bildirməyək. Amma bunlar bizə atdılar, güllü atdılar. Bizim hələ bir orada əskərimiz də yaralandı. Və bizim snayperçilər də vurdu. 3 dənəsini gözüm önündə vurdu. Biz elə bir mövqədə dayanmışdıq ki, düşmən bizə artıyla vura bilmirdi. Durduğumuzun dağın ətəyini vururdu. Çünki dağlar yaxın olduğuna görə bu dağdan bu dağa vura bilmək olmurdu. Minamyot ata bilmirdi. 3 gün 4 gün o mövqeyi saxladıq. Orada güclü yəni döyüşlər getdi. Hətta mən bir şey sizə danışım. Erməni şərəfsiz bizi qorxutmaqdan ötürü Suqovşan qəsəbəsinə düşən Ağdərə yolu var. Bir oradan 2 dənə BMP göndərdi üstümüzə. 2 dənə BMP göndərdi. BMP-lər girəndə komandirimiz əlaqəyə çıxdı ki, təcili bulaq vurulmalıdır. Bizim yəni canımız, biz ucuz ölüm istəmirdik də. Bizi necə BMP vursun, tank vursun. Güllə dəymə ölməyə razı olardıq, amma minamyot bizi vurmağa razı olmazdım. Yəni biz istəmirdim elə ölməyə nəsib olsun. Necə bizim komandirimiz o məruzəni eləyəndən sonra üstünə 1 dəqiqə keçmədi. Yəni 1 dəqiqə keçmədi. Yəni mən onun şahidi olmuşam. Bizim spike-lar talaşın üstündən 2 dənə mərmi atdılar, birini dondurdular və ikincisini evə şam əriyən kimi əritdilər. Və bunlar dalıcan bir tank da gəldi ki. Tank iki dağın arasında vuruldu ki, Ağdərədən düşəndə. Bunlar vurulanda biz elə bir ikinci dəfə dünyaya gəldik, doğulduq. Yəni Allaha şükür edək, ay Allah, yəni şükür olsun da sən bizə zəfər, gün-gündən, saat-saatla zəfər çalırıq, elə bilirsən, hər bir addımda zəfər var, elə bilirsən. Nə gözəldir ölmək bizə, sevimli vətən üçün, yanar ürək, şükür et, ay bayır, marş irəli, hey, marş irəli. Elməyə bir pusku qurmuşdu, özlərinə pusku gəlirdi ki, biz elə bir puskuya uzacaq. Elə bir, biraz silah-susat qoymuşlar Reşməşoğun içində, təpənin başında. İçində F1-lər, güllələr, PK singi var idi. Hazır onların branjetləri var idi, içində dolu baypolla bayvoy. Elə Xudura Orxan dedi ki, biz götürək bunu qənimət kimi də belənin içində. Manaflı Dursun var idi Bərdədən, qazidir, Allah ona xeyirli ömür versin, şəfa versin. Neçə Xudurov Orxan ilə ora yaxınlaşanda hətta dedi ki, Orxan, yox, buna əl vurmaq olmaz, bu sürpriz ola bilər. Və bu demişdi, erməni Xudurov Orxanı atdı güllə altına. Tutdular bunu ateşə. Orxan əyildi, qışqırdı ki, mənə çıxardın bunu. Burada, burada mənə çıxardın, burada mənə çıxardın. Biz ucu orada doğrudan da deyim ki, təpədir, dağdır, Xudurov başında, biz dağın bir burunundayıq aşağıda atsa. Baş qaldırmaq olmurdu. Orada Manaflı Dursun da pləmiyotçuydu, erpikatan idi. Bir mağazını o atdı, qalxdı. Dayıcan biz də kömək ateş dəstəyi verdik. Xudurov çıx, Xudurov çıx. Allahın köməkliyi ilə, göydə Allah yerdə də yaxşı döyüşçülərin köməkliyi ilə, yəni deyirəm, bizim bölükdə doğrudan da iki oğlanlar, əfsanə oğlanlar vardı. Mən onların hamısından bir-bir fəxr edirəm ki, mən elə bir oğlanlarla tanış olmuşam. Mən istəyirəm ki, mən evimə elə bir kişilər, elə bir oğlanlar gəlsin. Və biz Suqovşanı 3 gün, 4 gün, qardaş, onu da deyim ki, bir Allah şahiddir ki, təminat gələ bilmirdi. 4 gün yağız səngimədi də, qurbanım Allah, nəsə. Baba elə, baba, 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 elə danışırdıq. Özə bilirsən, dişimiz o qədər şaqqıldırsa, o da bizdə bir şəhid atəməli var, Lökbətan qəsəbəsində qalır. Allah onu qəndi rəhmət eləsin. Nəsə, diş dişə elə dəyər, təzə verirsən, şaqqıldısı 10 metriyə gəlir də, hamımızın da dişimiz. Bax, biz özümüz yer qazmışdıq. Yer qazmışdıq ki, orada uzanaq. Vallahi deyirəm, 10 dəqiqə, 15 dəqiqə çəkmirdə yer həmin qazılınca su ilə bir olurdu. Patinkamızın içində kimi də suydu və 4 gün o suda, yəni onun şəkilləri də var, mən onu sizə göstərərəm. Uşaqlarım, dostlarla, qardaşlarla belə bir-birimiz uzaqlayırdıq ki, yəni ki, qızışaq, belə, sonra mən orada paltarımı soyundum, üzr istəyirəm, yəni paltarımızı soyunduq, sıxdıq, təmiz sıxdıq, geyindik. Təzədən bir üstündən 15 dəqiqə keçirdik, yəni sıxırdıq, təmiz qurudurduq, özümüzə gedəndə istilik paltarı aparmışdıq, gördüm ki, bu istilik paltarın, yəni geyinmənin adı yoxdur orada. Ancaq başımı bürüdüm istilik paltarları ilə. Başım ucu həqiqətən də ucu özümdə deyildi başım. Başım 3 gün, 4 gün suda qalan baş necə olmalıdır? 4 gün oranı saxlayandan sonra biz ona təhvil verdik.
həmlə bölüklərinə və oradan biz düşdük istirahətə. Oğraşlar burada yaşayırdı. Amma onların başı üçün dördü burada yaşamaq. Necə lazımdı? Hərəkət elədi. İtti qovan kimi də qovdu, getdilər. Bir tapşırıq gəldi ki, bizə komandirimiz dedi ki, bizə 10 nəfər təxliyə üçün adam lazımdır. Bizə əmr gəldi ki, silahsız getməliyik. Silahsız nəyə görə getməliyik ki? Çünki bizdə tapanca olan uşaqlar var idi, xüsusənətdə. Biz yaralıların, şəhidlərin silahlarını götürməliyik, onları çıxartmalıyıq. Öz silahımızla üzü olanda biraz ağırlıq verirdi. Ora hər dəfə mən yadıma düşəndə elə bir ki, o gün yəni həqiqətən mən ağlamamışam gələndə. Yəni mən ağlamaq da özümü sığışdırmıram. O gün çox vahiməli bir gün idi. Yəni orada hamı səndən kömək istəyir. Təzə bilirsən, hamı səndən kömək istəyir. Biri səni burdan çağırır, qardaş köməklə. Biri burdan çağırır, mənə köməklə. Biri burdan çağırır, kömək istəyir. Bax görürsən ki, dürənləri oturduğun, durduğun oğlan şəhid olub. Uşaqların ağlamağını gördüm. Gördüm ki, uşaqlar elə bir ki, necə Çingiz Mustafayev ağlayır 93-93-də. Gördüm bizim bölüm uşaqları manaflı dursun, hətta dediyim kimi də orada Hacıyev Şükür vardı, manaflı dursun vardı. Xüsusən uşaqlarından Rəşid, mən gördüklərim Primorskidən Emin, Tərtərdən Şöhrət. Uşaqlar hamısı ağlayır. Mən də bilmirəm Abbasov Rami şəhid olmağın. Gəldim dedim kimdir bizim uşaqlardan, yəni bizim uşaq, yəni bizim bölüm uşaqları. Şəhidlər çoxdur. Gördüm ki, orada Abbasov Ramindir ki. Qoyublar, qışqırırlar, qardaşımız öldü, qardaşımız öldü. Şəxsən mən orada yəni, özümü itirdim. Yəni mən görməmişdim, mən mülkün yan adamam da, mən belə şey görməmişdim. Yəni biraz açıqlıq yer idi. Qardaş, nə tərs səbər salım. Elə bilir ki, hər tərəfdə yaralı var. Yaralı deyirəm, yəni elə pis yaralılardır. Yəni, ayağı olmayan, qol olmayan. Orada bir yaralı gördüm mən. Onu hələ indi kim olmayan yadımdadır. Təsəvvür edirsən, iki ayaqları da götürülmüşdü, bir də əlləri. Bir də ağzı burdan yox idi. Oturub oturduğu yerdə belə baxırıb üzvə, nəsə söz deyə bilmir. Yəni belə zarıyır. Sən qan iyi gəlirdi oradan. Kişi düşürsən, qan iyi. Qan iyi necə olar? Bax, qan iyi götürmüşdü oranı aləmi. Elə bir mövqələ tutmuşlar ki bizə. İmkan vermirdilər də girək. Tankla vururdu, topla vururdu, minamyotla vururdu. Biz ona amma biz onlara baxmayaraq, biz onların arxasında keçirdik ki məsələn, bizim ordumuz elə keçirdi onların arxasında. Mən ona görə bayaq dedim ki, fəxr edirəm mən elə olanlarla. Yəni təzələrin deyəcək bu qapını açacaqsan, girəcəksən orada ölüm var. O girmədən ötürü özlərini qırırlar ki, mən girəcəm birinci. Ağo mən girim məsələn. Mən onlara şahid olmuşam da ona görə də səndə qorxu hiss olmur ki. Baxırsan ki, mənim bir əməkdaşım 70-80 boyum var. Bu boyda bədəndən balaca bir insan bunu hərəkət eləyir məndən. Mən necə qorxmalıyam? Nə olsun mülkdən gəlmişəm? Mən öləcəyəm. Əgər mən öləcəmsə, valla bu evdə də öləcəydim. Həmən dəqiqə, həmən saat. Yəni avara düşüb ölə bilərdim, qazdan boğulub ölə bilərdim. O qaza mən ayda pul yükləyirəm, mənə boğub öldürə bilərdim məsələn. Maşına 10 min verib alırsan, səni salır, öldürür. Amma orada ölüm, yəni hər zaman nəsib olmur. Bütün şəhidlərimizin övladları vardı. Orada şəhidlər var idi ki, bax mən sizə deyək dedim, Abbasov Ramin. Abbasov Ramin oğlu görmədi oğlu. Şəhid olanı. Öz adını oğluna qoydular. Ramin adın. Əvvəl getdi orada yenə biz o şəhidlərimizi yaralarımızı çıxartdıq. Düşmən nə eləsə də, hansı yol eləsə də. Vallahi deyirəm, ucuzurdu. Ona bir Allah şahid. Bilmirəm, Allah onu bizə düz Allah imkan yaradırdı. Allah bizə hədiyyə edirdi onu. Amma nə qarırdırsa uzurdular. Nə qarırdırlarsa, nə hansı yola. Təsəvvür etsən 57-ni axtarırdı onlar. Bizə komanda gələndə bizə deyirdilər ki, ermənilər telegrama göndərir ki, 57 kimsə bizim hələ bir sistemi vurdular. Biz onda Allah bizə baxdı ki, tapşırıqda olanda biz xəbər çatdı ki, biz palatkada qalırdıq, məxfi bir yer idi. Gəldi ki, palatkanın yanına raket düşüb, amma açılmayıb. Mənim o raket açılsaydı, bomba. Orada bir nəfər adam qalmazdı məsəl üçün.
5 gündən sonra bir digər bir tapşırıq gəldi. Bu 5-30 deyilən bir yüksəklik var. Ağdərənin üstü tapşırığın dəqiqəsi saldı risk olurdu. Yəni birdən deyildilər ki, hazırlaşın 10 dəqiqə hazır olun. Həmən tapşırıq yenə verildi. Biz pikaplarla hərəkət eləyirdik də. Yəni pikaplara mindirdik. Onu sizin təşkil edən Allah köməkləri olsun. Çox dəstək oldu pikaplar bizə. Və pikaplara minib gedəndə bizə əskərlərimizin bizə göstərdiyi ruh dəstəyi nə edəsən dəyirdi. Məsələn, biz pikapla gedəndə, məsələn, Talışdan düşüb gedirdik, orada artilleristlər var idi, təminatçılar var idi, topçular, minyonotçular, tankçılar, BMP-çilər. Yəni, bizə görəndə şəxsən, onlar o ki, bizə elə bir ki, salam belə verəndə qışqıran uğurlar deyirlər, bilirlər biz kimi. Bilirlər, yaxşı bilirdilər, pikapla yəni, bizi tanıyırdılar. Fəxr edirdilər ki, yəni, biz sizə arxanıq. Mən olduğum müddətdə bir uğursuz tapşırıq görmədim də. Yəni uğursuz tapşırığımız olurdu, amma məhv eləyib qayıdırdıq. Düşməni məhv eləyib qayıdırdıq. Uğursuz mən bayaq dediyim kimi ki, düşmən tankla, topla vururdu bizi. Bu tankın, topun qabağında onlar elə bir maskalanırdılar ki, bizim yəni görmək olmurdu. Harda bu iləgər millətdir də. Çıtaydan çox bilən millətiniz olmalıdır məsəl üçün. Amma uğursuz elə onlar sokaq düşürdü ki, erməni fikirləşirdi ki, ayda Azərbaycanı deyir, türk deyir, girdi bizi, biçdi çıxdı getdi. Sizə verirsən, mən elə yəni, onu şahid olmuşam. Eşq olsun kəşfiyyatın igidlərinə. Şuhaldan azad elədiyimiz, burada biz kəndin dərlərə gedirik. Öprəm ərkəndi. Biləsvarlar eşq olsun, biləsvarlar ha. Həsən biləsvarlar, oldu. Sən biləsvarlar ha. Eşq olsun, hamısı, hamısı. İgidlərimiz var. Madagizdən, Madagizdən, hamıya salamlar, hamıya salamlar Madagizdən. Madagizdən, qarın, qalışıqdır, hamıya salamlar. Amin. Allah əsgərlərimiz qorusun, Allah ərbizlərimiz qorusun. Öpürük sizlər. Deyirətli qardaşlar, eşq olsun burada. Amin. Öpürəm qardaşlarımı. Öyşən qardaşlar, eşq olsun. Şəhətlərimizə Allah rəhmət eləsin. Və yenə tapşırıq gəldi bizə həmən Ağdərə üstündə 5-30 deyilən yüksəliyə. Oranı götürəndən sonra erməni Suqovşanı itirirdi təmiz. Biz haradasa 12 kilometr piyada gəlirdi. Maşın bizi sal gətirə bilmirdi. Lazım onu yerə gətirib düşürdürdü və oradan biz sep şəklində yenə bir dediyim kimi hərəkət edirdik komandirlə bir yerdə. Gəldi bir yer vardı, Donuzxan deyən bir yer var. Orada gəz elədi, istirahat verdilər bir saat. Yenə soğuk hava, yenə qardaşlarla yenə uzaqlaşıb yatdıq. Yəni orada bilirsən nətər mənzərə olurdu. Məsələn, bax mən uzaqladığım oğlanı 10 dəqiqə sonra itirirdim məsələn. O özü bir travmadır. Travma tək o deyil, kontuziyalasan. Kontuziya almışam. Valla kontuziyanın travması sağalır. Güllənin yarısı sağalır, qəlbin yarısı sağalır. Amma ki, qardaş yarısı sağalmır. Köçürsən. Orada qurduğun səmimiyyətliyi var, yoldaşlığı var. Mən 30 yaşım var, o mülkü tapa bilməmişəm. Yoxdur. Çünki sən yuxudan durğuzur ki, gəl bu almağı sən yeyin, dişləmişəm. Sən acısan axı. Çöksən, alma tapıb aradansa, alma tapıb, ya da piçeyin tapıb aradansa. Çöksən, piçeyin mən yəni, yemərsən, qırarızdan süt olsun ki, qurudur, köhnədir. Təkimir ki. Hə, gəl deyir ki, qa, dur ayağı, deyir, bu ataq uzuva. Bilir ki, özünüzə arzısan da elə açısan. O yer yapacaksan ki, ay Allah, bu nədir bu, bu nətər ola bilər, belə bir şey mən görməm, mən həqiqətən görməmişəm, da mülkü də görməmişəm, elə yoldaşlıq, qardaşlıq, yoldaş, dost, qardaş çoxdur, demirəm, yoxdur, var. Amma oradakı kimi yoxdur. Dizə biləsən, bir dənə yarım litrə suyu 12 əvələ çürdün, ikinci qurtum ayıb idi. Bir qurtum içəcəksən, ötürəcəksən böyründəkinə. O da bir qurtum içəcək, ötürəcək. İkinci qurtum bizə niyə ayıb idi? Çünki mən sənin payıva girirdim. O suyu da tapmaq çətin idi. Yəni, olmurdu da. Təminat gəlirdi, amma döyüş vaxtı, döyüş olan yerlər gəlib çıxa bilmirdi. Bizə xüsusi təyinatlı bölüyü bizdən qabaq girmişdi. Sol istiqamətindən biz başqa bir mövqədən girəcəkdik. Nəsələn, biz orada dedilər ki, biz itirdik də xüsusi təyinatlıları. Orada radio daşlar öldü, elədi, tapa bilmirdi. Səngərə girdi. Amma səhv səngərə girdi. Səngərin dərinliyi bu dərinliyində. Elə bil ki, bizə ora verilmişdi, amma səhv verildi. O da anlaşılmazlıqdan oldu da. Yəni, heç kimi istəməzdi bir səhv ki. Dərinliyi yarım metrdən balaca. Səngərin dərinliyi. Girdi ora, girən kimi oranı erməyən tutdu güllə ataşına. Təsəvvür etsən, mən də belə meş-meş ox. Silah, iki adam.
Veya durursan qarnın çıxır çölə. Məsələn, enə durursan enin yerləşmir. Məsələn, tapşırıq verirsən irəli getmək lazımdır. Vallahi 110 kilo çəkim var da. Yəni güc zancar uşaqlar da mənə əlaqə qurdular ki, qoca irəli, qoca get, qoca get, qoca get. Getdi qapağa dedilər ki, səhv girmişik bura. Təsəvvür edirsən? Durub başqa səngərə girməliyik. Başqa posta girməliyik. Ay da güllə də eləşdirir ki, bax vallahi deyirəm. Bax elə bir ki erməni raqat qatır da beləncinə. Xıdırov Orxan dedi ki, bizi mən çıxacam, bizi mən çıxacam, dağımızdan siz çıxarsınız. Mənim arxamda gizir vardı, Əhməd müəllim. Taburun kümbaksiyonu müəllim idi, Əhməd müəllim, tərtərli balasıdır. Nəsə, Xıdırov Orxan yenə təkbir çağırdı, Allah-u Ekber. Bizdən durdu, qaçdı. Bir-bir, elə təkbir, Allah-u Ekber deyib qaçdıq. Bir-bir. Çatdı, otur mənə. Bilət dup-dup-dup dönür. İndi bu hamı çıxdıq, mən qarşı səngərdə. Durdum, dedim, nəsə, uşaqlar gəlir gözüm qabağına, nəsə uzun açıq, ata, ana, valideyn, uşaqlar güvə də işləyir, nətər işləyir, Allah'ın da olsun. Durdum, binə Allah-u Ekber, Bismillahirrahmanirrahim, durdum, qaçdım. Düz ora düşənə kim inanmadım da, düşdüm ora, sonra demiş, dərin nəfəs aldım ki, Allah, sənə çox işlər. Mənə də güllə dəymədi. Gəldi, pik nöqtəyə çatdı, qardaş. O cür, mən dediyim kimi, xüsus tənət bölüyü orada döyüşürdü, düşmən bir postunu almışdı. Çatdı ora, lopolop döyüş gedirdi. Düzəngahlıqdır. Bəli, yox, elə bir təpə, iki dağın arasıdır, dağ da böyük dağ deyil. Elə bir, arca ündürlüyü 150-200 metr dağdır, onun arasında döyüş gedir. Şərəfsizlərin bir dənə snaperi vardı. Özə snaperlərdə bizdən köhnə karabin deyirlər. Elə bir köhnə bir karabin kimi silah snaperidir. Diyan doldurum kimi, daha sonra belə bir şeydir. O işləyirdi, konkret işləyirdi. Girmiş o səngərin içinə, güllə torpağa dəyir, vızzzz, belə raketi verir belə içinə. Nəsə, ona deyir ki, özü bir dəkə öyle vura bilmədim, çatmır duxum vurmağa. Biz atırıq belə onlara. Tapışırıq gələn o gəldi ki, xüsus təyinətli kəşfiyyat bölüyü basıqdan girəcək və qalan şəxsiyyətlərimiz ateş dəstək verəcək, düşmən başın üzbəyəz qarışdıracaq. Arxadan o bizim bölüyümüz girəcək. Biraz orada 11-12 nəfər girdi, 5-6 xüsusiyyətlidir. 5 nəfər də bizim kəşfiyyat bölüyü uşaqlarla idi. Çünki yorğunçuluq var idi, açıq deyilmişsiniz, yorğunçuluq var idi. O başda olan ağıl var idi. Necə ağılların hərəkət edirsən də müharibədə. O adamı tez yorur. Ağılsızlıq eləyəndə tez uduza bilərsən. Ağıl işlədib döyüşəndə amma yorulacaqsan, amma yorulmağa qalib gəlmək lazımdır. Orada o tapışırıq gələndə mən Allah rəhmət eləsin dönə-dönə Atamel adında bir qardaşım var şəhətdə, Löşbətan qəsəbəsində. Səngərin içində idi, qışqırdı Şahmurad. Şahmurad dedi, mən buradayım, oradasan gəlirəm. Dedim, Atamel, düşmə bura. Bura snaper işləyir. Çünki mən dağın başında, səngərin içindəyim, bu dağın döşündədir. İstədik, qalxsın, düşsün səngərin içinə. Mənim bizim yanımıza. Atamel, düşmə, dedi, narahat olma. Dedi ki orada, bir dənə gül atacaq, o zacət eləyənə kimimi, mən düşəcəm. Elə bir ki, Atamel'i, bax, təzəvvə eləyəsən, mən səngərin içində uzanmışam üzü yuxarı, dayaz səngərdə, onların mövqeyə səngərdə və onların uzandığım səngərində isim meyitdir, erməni meyitlərdir, bizim xüsusiyyətlər qırıb. Və onları ayağımızla itələmişik, tinə, buzağa ki, özümüzə geri eləmişik, onların birinci mövqeyidir ora. Atamel'i rəhmətli elə səngərdə düşən kimi snaper buradan vurdu, düz çiyin boşluğundan. Vurdu, düşdü mənim üstümə. Qardaş, mənə vurdular. Elə fırladım onu yanımıza üz aşağı, keçdim onu arxa tərəfinə. Gündüm qızlanır da yerində, bir fırlana, əli fırlandı, gözümün içində baxır, köməklə, nəsə bir şeylə. Dedim, qardaş, tələsmə, səbirli ol. Ucu mən qardaş deyim, onun paltarını çıxanırım ki, ucu səngənəsi qapqara qan gəldi bundan. Ucu qan ucu səngənəsi bastı. Ucu əli fırlandı, qızlandı, dişləri sıxıldı. Dedim, dilimi, yəni ağzını açıb dili qatlanmasın. Dedi, yox, Şahmurad, sən ölürəm. Dedim, mənə evdə əsəbləşdim ki, eki oğlansan, bəs demişdim, bir qızı var idi, körpə. Dedim, bəs, dedim, axı, buradan çıxacaq, gedəcək, qızın uşağını ad üçün eləyəcək, bir yaş olacaq. Belə danışmışdıq da, əvvəldən danışırdıq birimizə, dərdimizi, zərimizi. Yəni, dedim, uşaqlar da arxada həmən Primorskidən Emin dedi ki, at arxıya həkim gözləyir burada, Adil doktor var idi, bir Mehbaliyev rəhmətliyi var idi, şəhid, Allah rəhmət eləsin. Xüsusdan etdiyin sanitari idi. Bunu elə, yenə arxiyatma qorxurdum ki, arxaya ataram, ikinci güllə dəyər buna. Görürsən? Amma dedim, Atamel,
1, 2, 3 deyən kimi xahiş edirəm, bizə köməklə. Kes arxaya. 1, 2, 3 özü də özdən güc toplayıb arxaya çəkdi və mən orada soruşurum tez-tez. Emin, necədə vəziyyəti qardaş? Deyir ki, narahat olma, yaxşıdır. Məndən izlədirdim işləmə. Bilir ki, mən yaxınam, qardaşım, o bilirdi. Emin bir kişi, sonradan Emin necədə vəziyyət dedi ki, şəhid oldu. Təzəbiləsən, şəhid oldu. Şəhid oldu deyəndə, elə bir özmüşü, mən şəhid oldum. Görüşürsən, elə bir mənim canım çıxdı alımdan. Və tapşırıq, hücum tapşırığı gəldi. O post alınmalıdır. Tapşırıq, hücum tapşırığı gəlində, yax, dediyim kimi, kəşfiyyat bölünən xüsusiyyət bölüyü bölüşdülər. Ələsindən seçildi. Ateş dəstəyə verdik. Bölü ermənin arxasından keçdi. Onlar bizə atdığı yer mövqeyi götürdülər. Səngəli posta alındı. Həmən o snaperici də məhv oldu orada. Altımızda qaldı. Biz orada 2 gün, 3 gün qaldıq. Onun üstünü torpağına bastırdıq, iyi vurmasın deyə. Çünki olan dodun içində dod vuruldu bizim minamiyotla, qumbaratanlarla. Muxalar var da, adınazdır. Onlarla vuruldu. Biz, onlar elə bilirdi ki, onlar, çünki orada 0-22 sali xüsusiyyətlilər idi onların, döyüşçüləri. Yəni, 18 yaşında uşaq olsaydı, döyüşmək olardı, onlar məhv eləmək olardı. Yəni, bizim fərqi yox idi, amma xüsusiyyətlilər başqa şeydir axı. Bizim xüsusiyyətlilər var. Olan elə xüsusiyyətlilər var da, kəşfiyyatçılar var, xüsusiyyətçisi var. Necə idi, görürdün də onların leşlərini? Onlar, bax sənə deyim də qardaş, vallaha deyirəm, bir əşcaddan aşağı boyu yox idi, olan yox idi. Sözə verirsən, leşi də yekək idi. Biz baxırdım ki, bu belə adam olar, bunlar nə ilə belə olublar məsəl üçün, bax, 2 metrə boyları, qocalar idi, yaşlılar idi. Amma fərqi yox idi, onun kadrları var YouTube-da, erməni orada bizə desant deyir. Yəni, girən bura deyən desantlardır. Bax, minamiyotla nə ilə vurdu, xeyir olmadı. Vurur, təsə, vurur bizi, biz durub posta giririk. Və o posta aldıq. O posta aldıq, oturduq, onların bir sığınacağı vardı, dodu var idi. Bir gün o gecələri, tap səsini eşitirdik, onların qumbaran səsini. Gəlib düşürdü düz bizim oturduğumuz dodun üstünə. Bəlkə ora 50 dənə sığınacaq atdılar, sınariyyat atdılar. O dod dağılmadı. Necə düzəldirlər? Bəli, bəli. Çox güclü düzəltmişlər, həddindən artıq. 50-dən çox atırdılar. Çünki orada elə vəziyyət idi ki, üzbəyüz durduğum qardaşın səsini eşitmirdim. Ucu başım cüvullayırdı. Kimisə deyirdi, mən belə eşitdim. Ağzım asılmağını görürdüm, amma eşitmirdim qulağımı. Və yaxud o da mənə ilə eşitmirdi. Qulaq tutuldu orada. 50-dən sənət düşür başına, dam, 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 dağılır da baş. Və hava qaraldı, sundan yanırdı, su da yoxdu, təzəvv edirsən, 2 gündür, yorğunçuluq. Mən orada düşdüm bir arxa, birinci aldığımız səngərə, səngəri elə bir bizim pixotla yerləşib. Düşdüm ora su götürməyə, içməyə və uşaqları yətirmək üçün. Ora düşəndə gördük ki, orada biraz vəziyyət azınaqlıdır. Və orada su götürəndə çəngəlin bir başından kimsə qışqırdı ki, kimdir gələn? Mən orada, çünki çoxsu əsgərlər 18 yaşında uşaqlar idi, bir ayın kəhən əsgəri idi. Və özüm də şoka düşdüm ki, bu vaxt buradan Azərbaycan gələ bilməzdən, mümkün də Azərbaycan gəlsin buradan. Fırlanı belə boxdum, görüm ki, hava da qurbanmalı aydınlıqdır. Gələn var, o kimliyin demir. Gəlir, demir ki, sən kimsən, abalar, kimsən? Deyə parol, zat dillənmir. Və orada atışma düşdü. Olan gözünü atmağa qoymadan, uşaqlar, əsgərlər tez silahı bir-bir. Mən atırdım, silahımı dəyişirdim. Təbii, mağazını taxmırdım. Vaxt aparmasın deyə. Bunu atdım, gülləyim, 30 zəncürlə bıraxdım. Tez atdım, onun obsi silahını aldım. Tez başqa silah doldurub, hazır verirlər mənə. Və dəyirdim mənə qoluma. Dəyəndə sıfırdı mənə divara. Bədənimə elə bir ki, su dağıldı, içi su dağıldı. Bir çay dağları üstü və dedim ayda, mənə vurdular. Və mənə orada bir qəsəbə uşağım var, Ennur. Ennur adına, qazidə Allah xeyri ömür versin, döyüşçü qəşək oğlandı, hal-hazır xəstəxanda yatır. Biz ona arada danışırdıq ki, görəsən qəsəbəyə birinci kimi miydi şəhidi gedəcəkdə, kim olacaq şəhid? Biz ona tez-tez zarafatlaşırdıq. Ennur, sən şəhid olasan, yoxsa birinci mən, yadıma o düşdü. Zarafatsın da, dedim Ennur, mənə vurdular, ürəmə deyirəm, Ennur mənə vurdular.
Ama uşaqlar tez mənə dedi ki, komandır, mən bir yaşım çox olduğunu görə də mənə çox komandır dedilər. Komandır, nə oldu? Dedim, bax ki, harama güllə dəydi. Amma qan deyil, üstüm qandı, amma tapa bilmirəm yerim. Qolum olmağa ağlıma gəlmiş. Bədənim ot kimi olub ki. Dördüm, əlimdə. Əlim duvara dəyəndə ağrı verdi. Tez düyməni açdım, qaldırdım, yəni əlimdədir. Harasıydı? Bu əlimin burasındaydı. Burasında. Uşaqlar orada, əskərlər sağ olsunlar. Onlar tez mənim əlimi bintlə bağladılar. Açışma davam edir. Açışma çəngimə davam edir, bəli. Və hazır bir 15 dəqiqə açışma getdi, 15 dəqiqə. Qolumu bağladılar, oturdum biraz rabitə ilə. Mən dedim ki, bizim bölüyə çıxsınlar ki, mən yaralanmışam. Bizim dağ silsiləsi idi, qalxmaq, durmaq. Və su aparırdım uşaqlarımız üçün, 6 dənə butulkada su aparırdım. Orada bir əsgər deyir ki, qaqam, mən sənə kömək eləyərəm. Dedim, yox, əsgər də mən aparıb qoyub qayıtmağım üçün təhlükəli olacaq. Gənc əsgərdir, 18 yaşında. Mənə öz uşaqlarımız köməyə gəlsinlər. Öz uşaqlarımızdan elə sağ olsunlar. Köməyə gələndə həmən bu əsgər adı Robert idi, indiyə kimi adı bunun adı Ləzgi idi, Zakatala'dan idi, adı Robert. Yenə mənə kömək elədi, silahıma da. Vurub, hətta götürdü, öz blanketimi çıxartdı, atdı özünkinin üstünə, blanketin üstünə zədər versən. Mənə gətdi, təhvi verdi öz uşaqlarımıza və bir gün orada qaldım. Orada komandir mənə dedi ki, sən təxliyə olmalısan, gedməlisən. Yaralanmışsan, yəni qolumda mərmi var, iynə vurulmalıdır, paslanmaya qarşı, qanaxmada dəqiqən açıla bilər də. Və orada yenə havanın qaralmağını gözlədim, saat axşam 5-6 radələli idi, mənə təxliyə elədilər. Başqa bir, bir yaralı var idi, ikimizə bir yerdə. Təxliyə oldum, gəldim, arzı 15 gün sərəncamda oldum, qospitaldan bir yerdə. Qospitalda yatdım və qospitaldan çıxandan sonra tabur komandana yaxınlaşdım ki, yəni mən şükür Allaha da, yəni güclü yaralanmamışam, yenidən döyüşlərdə iştirak etmək istəyirəm. Sən qoluna nə olmuşdu? Güllə girildi? Bəli, bəli, çıxmadı, qaldı, hələ də ki, qolumda hələ də. Bəli, o çünki sinirə toxunduğuna görə sinirlərə toxunub onu yəni mənə həkimlər dedilər ki, 2 dənə üç dənə qospitalda yatdım. Dedilər ki, bu sinirə toxunub deyə. Sinirə əllə vuranda belə hiss olur. Siz hiss eləməzsiniz, mən amma hiss edirəm. Bu hissədən vurur, bu hissədən vurur. Mən dəyər batır etmə. Çünki o damar altı, bu damar görsə, şah damar görsə, nə baba buradan. Ha, qalıb orada. Damarın altında deyə, sən kimsə basanda o mənim əlimə dəyər ucu, sancır ətmə. Bu xırda bir şeydir. Əziyyət vermirsən ama? Soyuqda əziyyət verir, hava soyuq olanda. Bir əlim donur elə bir, sağ əlim elə bir donur da bir buz kimi olur. Sol əlim temperatura uyğun olur, yəni sağ əlim amma elə bir donur. O indi səndən ömürlük yadigardır. 93-də bir qardaş deyilir, 92 müharibəsində. Zınqrodla deyir, hara geçsəm, aeroportda, nə bilim, haradasa cililləyəcək, hasad xidmət hasadda cililləyəcək. Bu da bir müharibə mi xatirəsidir də. Allah təala bizim şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allah ömür versin, döyüşçülərimizə can sağlığı versin. Bunlar elə bilə şeylərdir. Bu, tək vətənimiz sağ olsun. Allah dövlət başçımızın köməyi olsun, cənab prezident İlham Əliyevin. Bizim arxamızda çox güclü yandı. Xalqımızın dəstəyi, arxa cəhbə güclü olmasaydı, yəni ön cəhbə qələbə qazanmaq çətin idi. Cənab prezident deyirdi, məsələn, Qubadlı azad olundu, Füzuli azad olundu, Cəbrayıl azad olundu. Onda özün üzünə baxırdı, sevinirdi abi. Əlin stola vururdu, Paşinyan, nə oldu məsəl üçün. O da bizlə qürurdu, biz də onunla qürur duyurduq.